Galatasaray Benfica seferinde, Fenerbahçe Zenit seferinde hesap ne olur? 5.96-7.74. Prodüsörümüz Teren Alarmin şartla alarga kursun ve sağlığın tamamına kimi birlikte. Sabah idmanında hal yarışının final günüdür. 6 iştirakçıyla finalda mübarizə aparacağı söhbət. Can Yat Bey, Amamid Bey, Ceyhun Bey, Tamyalı Hanım, Həmidə Hanım ve Arif Bey'den gelir. Bir şəxs qalib olacaq. Efirdən öncə gizli səslərimə, daha sonra efirdə hər şəxsə bir sual verəcək. Sual doğru tamam, 15 xal qazanacaq. Kəmal Quliyevə birazdan daha bir sualım olacaq. Az sonra amma dinləyicini efirə qoşaq. Əziz dostlar, İdmanda Radio 104 FM YouTube kanalımız var. Kanalımıza abunə olub bütün proqramları izləyə bilərsiniz. Bugünkü Kəmal Quliyevlə olan söhbətləri qaçıranlar isə açıq söhbət bölümündə İdmanda Radio 104 FM YouTube kanalına daxil olub belə proqramımızı oradan izləyə bilərlər. Kanalımıza abunə olmanız rica olunur. Mən Kemal'a sual ona göre hal-hazırda vermeyeceğim ki zengi olacak. Çünkü sual verdikçe bizim fikirlerimiz genişlenir, şahelenir. İlerciyi hatta çok gözletmeyelim. Ama prodüsörümüz değer alayım inşaatla alaka saklasın. 596-704 her iki maçı hesabı soruşuruq sizden. Zengi koşana kadar kısa fikrimi almak istedim Kemal. Var artık zengimiz. O zaman zengi kabul ettikten sonra. Alo. Aleyküm. Hoş geldiniz bey. Hoş gördük. Toğru musun Narahat? Narahat etmir ki Toğru. Hoşdu bize. Buyur Azim. Çok güzel sohbetler edirsiniz. Teşekkür ederim. Her şeyi asıl değilsiniz. Doğru. Şeyler var ki, mesela çünkü adam təkinir nəsə demir, ama futbol barədə bizim yaralı yerimizdir. Biz Navaqda kimi başka çempionatlara baxıb, həvəslən baxacağız. Navaqda kimi bunlar olacaq. Qarabağımız gedir oyunlar oynayanda, ancaq həvəslən gedir Avroliqa oyunlarına baxırıq. Doğru. Siz deyirsiniz, bugünkü gündə biz gedib baxa bilmirik Azərbaycan çempionatına, deyirsiniz az adam yığışı, çünki doğrudan da bir maraqsız olurdu, amma bilirsiniz ki Avroliqada oynayanda, Çempion Liqasının stadionlar dolur, həddindən artıq, yəni düşürür demişəm, stadion dolur, həm də gedib arada keçdiyim eləyirik. Mən bayaqdan qulağa sıram, yəni ona görə davam edəcəm, suallarınızı bilirəm nəyəsində olacaq. Məsəl üçün deyirik, baş məşqçimiz yenə xaricdən gətirdilər, yenə pul ayırdılar, o pullar getdi heyib. Biz de mesela özümüzden getirmirik, en azından biz bizim ülkemizi bilen, bizim dilimizi bilen mesela ben təkif edebilirdim Türkiye'den getirdim. Bəli, tam razı ya. Orada bir məşqçi var, çok beğenirim onu, düz istəyir, üç böyük klubda da məşqçi eləsə ama götürmürüm. Mesela Yılmaz Vural. Bəli. Ve istiqanlı, həm də motivasiyası güclüdür. Toğrul, çok uzağa getmirəm. Biz Kemal da çok güzel hatırlayar. Denizli'ni getirdi, o şans başını götürdü, getdi. Kardeş, bura futboldu mu? Azı getirdi, o da getdi. Bəli. Bilmem, nəsə Azərbaycanlar. Uşaqlara, əsas bu gənclərə, mən özüm də futbolla məşğul oldum, amma sonra arxasında getmədim. Gəlirlər, tapşırırlar ki, mənim oğlum oynar. Ən bədbəxtçiliyimiz var, bədbəxtçiliyimiz odur. Bir də bədbəxtçiliyimiz bilirsən mi nədir? Bizim idman jurnalistlərimizin 70%-i o ağa qara gözü ilə, qara dağ gözü ilə baxır. 70%-dan çox. Doğru, 80-85%. Qardaşım çıx evrə. Yaxşı, mən bugün Kemal'la ağız-ağıza verir bu məsələlər deyəndə deyirlər ki, bunlar provokasyon edirlər burada. Qardaşım, niyə provokasyon edirəm? Mən reallığı deyirəm. O, həqiqətin gözlə, sən də bax. Dinən ki, bizə Yurçeviç lazım deyil. Amma sən yazırsan göz məqaləndə, Yurçeviç bizə bəlkə ümid verəcək. Niyə belə danışırsın? Niyə belə danışmıram? Ümid verir. O an sözünlər iş yazır. Çox, isim verməyim amma həqiqətən bədbəxtçilikdir. Bugün mən... Amma üzürsəm, anar nə bilər bugün bu fikirləri söyləməsə, yaxşı, gəlin, niyə anar nə bir təkdir, niyə Kemal Quliyev təkdir? Mən bayaq da dedim, xalq olaraq, xalqın gözü tərəzidir. Mən Toğrul əlindən, Kemal Quliyevin də əlindən tutum, gedim, Sumqayıtdan tutmuş, Mingə çevirinə kimi gəzdim. Hamısına sual verim, deyim, qardaş, bizə Yurçeviç lazım idi, 95-i necək, qardaş, lazım deyil idi. İnan mənim səmiyyətimə. Amma biz bugün idman jurnalist olaraq reallığı demirik. Qardaşım, Və utanmadan saytlarda belə bir başlıq var. Qardaş, mənə saytlarda başlıq... Demirik ki, səfərə millinin oyunlarına... Gedə biləyik xaric görə. Məni aparmazlar. Aparmazlar. Hansısa bir tədbirdə məni qırağda qoyarlar. Mənə mükafat verməzlər. Mənə mükafat verməzlər. Bu yüzdən... Bəlkə də yavaş-yavaş düzələr. Adi biz, mən özümüzün yorumcularına mən baxa bilmirəm televizorda. Adam diksinir. Diksinir insan. Baxsan onlar deyirlər, altyapı belə olsun, bu belə olsun, bu niyə belə oldu, o niyə belə oldu. Onlar da medyada yüzdür. Yəni medyanın çox təsiri var bu futbol. Qardaş ölkəyə Luchesko'nu göndərir, Şenolu gətirir, amma biz tam əksinəyirik. Ola qədər bilmirik mi biz? Zeyn mi bilirik?
Zaman zaman biz niye yoktu? Ben bayağı söyledim. Ben Obradovic lazımdı mı? Sen Uygur'un bir de Kemal Gülüyev'i ve Salah. Bəli. Zenit Fenerbahçe, Benfica Galatasaray önünde hesabı ne olur? Bir hesaplayın yalnız bir oyna. Bilirəm, amma ki Fenerbahçe'nin önündeyim ki, mənə belə gəlir 3-0 Fenerbahçe uzacaq. Toğrul çok... Sen amma ki uzacaq. Toğrul çok hoş oldu, minnettarım. Həqiqətən, Kemal, doğrudan mənzərə çox acınacaqdır. Yəni, bir balıca mən jurnalistlərimiz də suçluyur ama bu məsələlərdə. Əlbəttə, yəni, böyük qüvvədir. Bax, qardaş düzgün toxundur. Onların o yorumlarına da, televiziya vasitəsində. İnanırsınız, elə mal alırlar. Elə üstün şey eləyirlər ki, yəni, bu bilirsiniz, ayıbdır. Yəni, mən yenə deyirəm, başa düşürəm, hər şeyi nəzərə alıram. Amma ən azından, heç olmasa onu demeyində, ne deyib? Ya ümidi var sabah, kardeşim kime Allah'dırsan? Sen kime Allah'dırsan? Özümüz özümüzü, bəs deyil mi özümüz özümüzü Allah'dığımız? Kemal bir ha, de... Bəs deyil. En bədbəxtçilik... Bunun belediyədə, bu Yurgevic'in səviyyəsindən də artıq 2 Yurgevic səviyyədə, bəlkə də 10 Yurgevic səviyyədə artıq məşçilər gəldi bura. Ne oldu? Ha? Ne oldu? Heç nə? Əlbəttə. Allah mı yağındı? Heç olmasa sizler demirik ya kardeş. Bunu niye təhkir, bunlar tənqidlə təhkiri səhv salırlar. Doğru. Kardeş, məni tənqid eləsələr mən sevinərəm. Doğru. Mən sevinərəm ki. Güzərim iş deyərəm. Bəli, kardeş, mən bunu, bu səhvi bir də təkrar eləmərəm da. Mən bunu bilərəm. Axı, elə mən durum hər şey, mən bunu həmişə demişəm. Valla o, deyirəm bizləri, mən deyirəm məndən inciyinlər. Özümüz elə özümüzü yıxırır. Hə, məşqçilərdən gedir, məşqçilər şurasından deyirəm. Axı sizlər bizi təmsil edirsiniz orada. Qardaşım, utanmadan da mən saytlara baxıram, başlıqlarına, bəzi saytlara. Yazır ki, filan oyunda filan qədər azərkeş oldu, rekord kırıldı. Kim ağladırsan, kimi? Ya bu nə, bu bir abırçılıq deyil mi? Rekord bundan mı ölçülür? 500 nəfərdir mi rekordumuz? Gəncə kimi rekordu biz ləğv elədik futbolumuzdan. 20 mindən çox azərkeş, Xəzərin kəranı özü olsun. Gəncəni biz futboldan ləğv elədik. Gəncə futbolun. Birinci sərmayə bıraxdıq. Daha sonra Gəncəni uzaqlaşdırdıq. Gəncə də bu il idman şəhəri. Bəli. 5 mart orada qeyd eləyəcəyik. Bəli. Baxın da. Zəng var, Kemal zəng var. Görünür dinləyicilərin də ürəyi doludur və mən çox istəyərdim amma Kemal Gülüyev. Amma mən çox istəyərdim bu proqramla demirəm indi bizim proqram möhtəşəmdir. Əslində haşa insan amma başqa bir proqramlar da desə bəlkə Anar dedi, Vəli dedi, Həsən dedi, Həsən Hüseyin biz radioyuq. Bizi ola bilər ki, hansısa buraxa bilər, izləməyə bilər, eşitməyə bilər. Amma televiziya proqramı belədir ki, bizim televiziyada gərək vaxt ayrılsın. Necə Türkiyədə, demirik Türklər kimi 4 saat, 3 saat, saat yarım, 2 saat heç olmasa hər bir kanalda futbolun inkişafı üçün o mütəxəssislər, o analitiklər, o sözün belə deyək də düz danışan insanları, o düzgün analiz edən insanları qoy çağırsınlar. Kemal eləməyəcəklər, bilirsən mi niyə? Çünki o ESS Slovakiya, Xorvatiya, Macarıstan onlar getməzlər onu eləsinlər. Alo. Alo. Hoş geldiniz bey. Salam, axşamınız xeyir olsun. Kimlə danışırıq? Mən salamlayırıq, elə sizi də. Təşəkkür. Kimlə danışırıq? Aybək bəyli danışam, sizinlə narahat edirəm. Narahat etmirsiniz, xoşdur, buyurun. Qardaş, siz elə bir mövzuya toxunmuşsunuz ki, vallahi billahi bu dəqiqə bəlkədə nə qədər adam düşdü, ürəyini boşaltdı. Təşəkkür. Çox şükür ki, bizə də qismət oldu bu ürəyimizi boşaltma. Buyurun. Gəlin bugünkü gün reallıqdan danışaq da, bütün oyuncuların 99% daydaq söhbət var. Razıyam. O günü qurban başını götürdü getdi. Amma vermədilər ki. Çox deyil, elə bir uzaq bir şeyə baxmayasın. Braziliyada. Braziliyada hamısı qum futbolundan çıxmış oyuncular da çıxmış bir insan var. Doğru. İləcə də biz Azərbaycanda yoxdur. O qədər var. Valla məhlələrdə elə oyuncular var. Axtaran lazımdır, qardaşım. Ronaldinho'dan, onlara tay tutulan səviyyədə texnikal oyuncularımız var. Sonra yoxdur. Adi stadionları götürək. Stadionların hamısı puludur, hamısı da pul ödənir ki, kimdə gəlir. Stadionlarımız yoxdur. Stadion var.
Məşqsin meydansalar yoxdur. Dünən Amal deyir ki, Rəvanın uşaq futbolu bir stadionda 6 komanda məşq edir. Mən hansı uğurla danışa bilərəm? 5 yaş qrupdur, 4 yaş qrupdur. 6-7 nəfərində onların da ora qalxmadığı üçün haradasa bir dayda yaxları tapmalıdır ki, onlar gəlsin 19 yaşlara, 16 yaşlarına, 21 yaşlarına. Hamısı daydayın, yaxşı oynayanlara dayday lazımdır. Dursa demək olar ki, bu adam elə pasqalı qalacaq. Mən özür istəyirəm, ana, müdaxilə edeyim. Bilirsiniz, sizin dediyiniz sözdə doğru, haradasa həqiqət var. Amma mən deməzdim ki, bunun bu üstünlüyü təşkil edir də. Razıyam, var. Bu, məsəl üçün, klublarda uşaq futbol məktəbində, uşaq futbol akademiyasında, yaş qruplarında var. Yəni, millidə də ola bilər, yəni siz deyilsiniz, səhvələnsinə. Var, var, var. Yəni, kiminsə kiməsə simpatiyası, kiminsə kiməsə. Amma inandırım sizə, valla, mən şəxsən olsam elə özüm utanıb çıxıb gedərəm oradan. Başım sağ başa gedir. Niyə uzağa gedirik? Mən dünən bu məsələni də vurğuladım efirdə, Toğrul. Bizim proqramımız 5 ilə yaxındır yayımlanır və bir çox şəxslərlə bu barədə söhbət edirik. Və Babək bəy, eləmi? Adınız Babək bəy. Aybək, nə gözəl adınız var. Aybək bəy, mən dünən bu məsələyə də toxundum ki, bir futbol komandasının Türkiyə, Azərbaycanda yerləşən bir futbol komandası var. O şəxsin baş məşqçisi vurguladı ki, biz federasiyaya dəfələrcə müraciət edin, gəlin bizim U9-larımıza, U11-lərimizə, U13-lərimizə baxın. Ən aşağı bir vəzifə səlahiyyət sahibi gəlsin, baxsın oyunumuza. Dedilər ki, yo, biz niyə gəlirik ora? O zaman biz hansı uğurdan danışa bilərik? Bilirsən nədir? Ən bədbəxtliyimiz də odur ki, biz götürüb zəng edirik ki, Anar, səndə nətər uşaq var? Bəli. Bax, bu keyfiyyətləri, və yaxud Kamal, səndə nətərdir uşaq? Bilirsən, hər bir məşqçinin futbola öz ayrıca baxışı var. Bu günləri sizi qoyublarsa, ay filan kəs, sən özün gəlib baxacaqsan Anarın da uşaqlarına, Kamalın da uşaqlarına. Doğru. Çünki sən o futbolçunu hansı əsasla, hansı kateqoriya ilə, hansı belə deyək, üstünlüklərlə ona seçməlisən, baxmalısan. Bunu sən edəcəksən, telefonla yox, zənglə yox, özün gedib görəcəksən. Bilmirəm, Allah şükür, mən sizə deyim, federasiyada, valla, bugün federasiya deyəndə çoxları, Allah hamd olsun, bu, mən də artıq bilirsiniz, bezmişəm o insanları izah eləməyə ki, bugün Azərbaycan belə deyək də AFPA dedikdə AFPA tək rövnək müəllimliyi deyil. Əlbəttə, o şəxsin milyonları işi var. Bugünləri o şəxsin, o şəxs bizim bir nömrəli şirkətimizin, dövlət şirkətinin rəhbəridir. İki federasiya rəhbəridir, milyon işi var o. O insanın o qədər o işlər, kontraktlar, nə bilim, görüşlər, bilirsiniz, o insanın maliyyəni bıraxır, maliyyəni bıraxır. Bəli, o və onu kimi insanların bizim istər futbolda, istər idmanın digər növlərində olmağı bizim üçün plusdur. Ay mənim gözəl, əziz tamaşaçılarım, bunu qarışdırmayın. O insanlar ki, inandıqları, güvəndikləri insanlar ki, var ki, o, belə deyək də, orada artıq vitse prezident deyək və yaxud hansısa bir vəzifə səlahiyyət daşıları deyək ki, bax, o işləri onlar aparır, onlar işləməlidirlər. Yenə də deyirəm, bunu qarışdırmayın. Bizə o insanların rəhbər olmağı bizim üçün üstünlüydür. Yəni, bunu yaddan çıxartmayın. Ən azından, belə deyək, maliyyə tərəfindən, ən azından motivasiya tərəfindən, yəni, belə deyim, olmaq dayaqdır. Yəni, o arxadır. Qardaş, dünən Amal söylədi ki... Mən üzr istəyirəm, Anar. Mən neftçidə işləyərkən, mən Sadıq müəllimi çox yaxından tanıdım, düzdür, belə eşitmişdim. Amma mən o insanı tanıdım, mən insana qayıtdım bir kəlmə söz dedim. Dedim, çox təəssüf edirəm ki, mən oynayan dövrdə, Sadıq müəllim, siz Neftçinin prezidenti olmamısınız. Çox təəssüf edirəm. Kaş dedim, mən oynayanda bizim prezidentimiz siz olaydınız. Mən sizdən yaxşı mənada dedim, sözün yaxşı mənasında, istifadə baxımından, yox, yaxşı mənasında dedim ki, kaş mənim prezidentim siz olardınız. Onda mən oynadığımdan, bəlkə də o deyir,
o başından yuxarı turnuvada bilmərsən, bəlkə onu da eləmək olardı. O insanın rəhbər olmasının, o insanın futbolçulara motivasiyası, ünsiyyəti, danışığı, qabiliyyəti, yanaşması, yəni hər bir şeyi üstələyib keçir. Aybək bəy, mən sizə təşəkkürümü bilirəm, xəttə gözləmişsiniz və iki məsələyə toxunum, qısa anonsa getməli. Lakonik cavab verin, amma qısa cavab verin. Necə düşünürsünüz, bir azərkeş olaraq bizə dekoların, kresboların Azərbaycana gəlib imzası mı lazımdır, yoxsa bu şəxsləri yetişdirilməsi? Təbii ki, yetişdirilməsi. Fənərbahçı Zenit səfərində Benfica Qalatasaray bir oyunu hesablayın. Zenit 2-1. Qələbə. Bəli. Minnətdaram, xoş oldu. Təşəkkürlər. Həftənin 5 günü saat 20-də idmanda baş verənlər idmanda şüarlı evlərinizin qonağıyıq. Saat az qalıb yavaş-yavaş yaxınlaşmağa. Anonsa gedir, anonsa sonra UEFA Çempionlar Liqası həyəcanı. Dünən nələr baş verdi toxunacaq və bugün axşam iki maça, vacib iki maça. Kamal Quliyevin əsasında fikirlərini alacaq. Əsasında.